Salam hörmətli izleyicilər, hər vaxtınız xeyir olsun. Bu gün sizə Xırdalanın mərkəzində 3 nömrəli məktəbin tam yanında, bağçanın yanı, məktəbin yanı və 199, 119 nömrəli avtobusa yaxın bir ərazidə bir otaqlı, əla təmirli bir mənzil təqdim edirəm. Mənzilimiz 7 mərtəbəli binanın 2-ci mərtəbəsində yerləşir. Ümumi sahəsi 38 kvadratdır. Deməli, ilk öncə mənzilə daxil olduqda burada mənzilimizin sanuzeli yerləşir. Mənzil tam təmir olunub, yüksək səviyyədə əla səliqəli təmirli və rahat, geniş bir bir otaqlı mənzildir. Yəni balaca bir otaq axtaran müştərilər üçün çox gözəl bir variantdır. 38 kvadratdır. Burada mənzilimizin mətbəxi yerləşir. Görürsüz, geniş bir mətbəxdir. Və mətbəxdən bura balkona keçidini görürsüz. Yerləşmə yeri çox əla bir yerdir. 119, 199, 3 nömrəli məktəb, 119 və 199 nömrəli marshuta yaxın bir ərazidə yerləşir. Yeri çox super yerdir. İcrar komitəsindən aşağıya, Heydər Parkına yaxın bir ərazidədir bura. Yəni hara istəsəniz çıxıb onun içərisinə daxil olmaq üçün çox gözəl bir məkandır. Burda isə mənzilimizin tam bir geniş qonaq otağıdır. Gördünüzsünüz. Burda isə qonaq otağımızdır. 7 mərtəbəli binanın 2-ci mərtəbəsidir. 38 kvadratda satış qiyməti 41.000 manatdır. Əmlakizərlər, sizin də Xırdalanında əmlakınız varsa, əmlakınızı satmaq istəyirsinizsə, bununla bağlı bizə müraciət edə bilərsiniz. Bizdə satışda bundan başqa da 1 otaq, 2 otaq və 3 otaqlı satışda mənzillər mövcuddur. Zəng edib məlumat ala bilərsiniz. Və ayrıca olar, sizin də əmlakınız varsa, satmaq istəyirsinizsə, bizimlə yenə də əlaqə yara da bilərsiniz. Kanalı abunə olub, videonu bəyənib bizi izləməyi unutmayın. Növbəti elanlar haqqında məlumat almaq üçün bildirişləri aktiv edə bilərsiniz.